Hala bugün ne kadar kutu pişirmişsiniz? Şahsen siz ne kadar açmışsınız kutu? Ben köyde dolmuşam, hamurda dolmuşam. Ona göre bile, sayın bilemiyorum. Təxmin ne kadar gün ərzində olur? 300'e yakın olur, ne göre? 300'e. Ne göre? 300'e yakın. 250 dolmuş. 250, 300. 250 geçer. Aziyyatlıdır da. Elbette aziyyat. Ama sizin kitabları çok tariflediler. Yiyenlerin halal hoş olsun, can sağlığına. Allah bize bir can sağlığı versin ki biz pişirək ki sizin gibi güzel hanımlar da gelsin yesin. Sağ olun, çok, çok sağ olun. Yorulmayasın. Allah canınızı sağ eləsin. Həmişe qonağımız olun. İnşallah. İndi göynəndi, ama ətləndə pişirir. Göynəndə pişirir, ətləndə, pendirlə də, pendiri göydə edirik. Hmm. Yəni balla pendir də olur. Hmm. Ərəb qonaqlarımız baldan pendirlə istəyir. Balla da? Bəli, bəli. Maraqlı. Pişirləndən sonra da yağlanır. Bəli, bəli. Pişirmə mərhələsi də burada baş verir. Bəli, bəli. Sacda. Maraqlıdır. Yolun qırağında gəlib alıb apara bilərsiniz. Elə bir müştəri deyəsən yaxınlaşdı.